Salam. Yine de atomla devam edirik. Yani bilirik ki atom nüvədən və onun ətrafında hərəkət edən elektronlardan ibarətdir. İndi biz əgər nüvənin kütləsini hesablamaq istəsək, tutaq ki nüvənin kütləsini M ilə M nüvə yazaq. Nüvə ilə işarə eləmişik. Yox, M nüvə ilə işarə eləmişik. İndi bu kütləni gəlin biz hesablayaq. Onu hesablamaq üçün nüvədə nələr var? Bilirik ki, nüvədə protonlar və neytronlar var. Protonların sayını nə ilə göstərmişik? Z ilə. Həmin Z-i vurmaq lazımdır. M protonun yükünə. Yük deyirəm, kütləsinə. Və üstə gəl, çünki burada neytronlar da var. Neytronların sayını isə biz N ilə işarə eləməliyik. Vurmalıyıq M neytronun kütləsinə. Və güya bizdə alınmalıdır. Belə deyək, alınan kütlə bizdə verməlidir nüvənin kütləsini. Amma əslində, yəni Mendeleyev cədvəlində, ümumiyyətlə bilirsiniz ki, o cədvəl dəqiqdir və indiyənə kimi o cədvəlin heç bir səhvliyi tapılmayıb demək olar ki. Və həqiqətdə olan nüvənin yük kütləsi, bax bu gördüyümüz kütlədən fərqlənir. Bunun da fərqi, yəni əslində nüvənin kütləsi kiçik olur bu hesabladığımız bu kütlədən. Bunun da fərqinə, yəni mən bu fərqi kütlə defekti də adlandıra bilərəm. Bir şey deyim sizə, əvvəllər kütlə defektini yalnız balaca M ilə işarə edirlər. İndi sizin qarşınızda böyük M ilə də çıxa bilər. Bu sizi çaşdırmasın. Hər ikisi kütlə defektidir. Mən kütlə defektini tapmaq istəsəm belə bərabər qoyum ki, ya da elə birinə qoyum, sonra o da sual yaradar. Kütlə defektini tapmaq istəsəm, yəni bu M, alınan M ilə, nüvənin əsil kütləsini çıxmalıyam. Başqa sözlə deyəndə Z vur M proton, üstə gəl N vur M neytron, çıx M nüvə eləməliyəm. Bu bizdə kütlə defekti alır. İkinci sual görəsən ki, bu kütlə defekti nə üçün yaranır? Əslində biz bilirik ki, müsbət yüklər, eyni adlı yüklər bir-birlərini eynəmədilər, itələmədilər, mənfi yüklər də bir-birini itələmədilər. Lakin bizdə nüvədə müsbət yüklər olduğuna görə, protonlar olduğuna görə, onlar bir-birlərini, ona görə müsbətdən danışıram, itələmədilər. Lakin necə olur ki, bu yüklər bir yerdə nüvədə qalırlar. Bu nüvədə bunların arasında rabitə yaradılır. Həmin rabitənin yaradılması üçün müəyyən qədər enerji sərf olunur. Və enerji sərf olunursa, bu kütlədən gedir. Ona görə kütlə defekti yaranmış olur. Həmin enerji, rabitə enerjisi Y ilə işarə olunur, bildiyimiz enerjinin hərfi ilə və onu tapmaq üçün delta M vura S kvadratı işıq sürətinin, burada S bizdə işığın vakumdakı sürətidir, kimi hesablanır. Rabitə enerjisini elə joule-la biz göstərə bilərik. Elektron voltla da göstərə bilərik. Mega elektron voltla da ifadə eləyə bilərik. Bir də var xüsusi rabitə enerjisi. Xüsusi rabitə enerjisi nədir? Xüsusi rabitə enerjisi bir nukleona düşən enerjidir. Yəni bir protonun ya da bir neytronun payına düşən enerjidir. Onu tapmaq üçün, onu ümumiyyətlə epsilondan işarə edirlər. Onu isə tapmaq üçün xüsusi rabitə enerjisini bölmək lazımdır nukleonların sayına. Bilirsiniz ki, nukleonların sayı kütlə ədədində göstərilir. Z üstə gəl N. Bilirsiniz, buna biz həm kütlə ədədi deyirik, həm də nukleonların sayı deyirik. Bunun vahidi mega elektron volt böl volt nukleon kimi də göstərə bilərsiniz. Yaxud da ki, elektron volt böl nukleon kimi də göstərmək olar. Xüsusi rabitə enerjisi bir nukleona düşən rabitə enerjisidir.